insanın təklikdə etdiyi günahlar səbəbdir. Necə ki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, yəni ümmətimdən elə insanlar olacaqdır ki, onlar dağlar qədər savablarla gələcəklər, dağlar qədər savablarla. Dağlar qədər savablarla. Allah Teala onların o yaxşılıqlarını, həsənətlərini, savablarını havada uçan toza döndürəcəkdir. Və Soban radiyallahu anh soruşu, ya Resulallah, sıfhum lənə və cəllihim lənə ələ nəkunə minhum. Onları bizə vəsf et, onları bizə bildir ki, biz onlardan olmayaq. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əmə innəhum ixvanikum, onlar sizin qardaşlarınız, sizdəndirlər, sizin kimi ibadət edirlər. Və yaxudunə minəlleyli kəmə təxudun, hətta sizin kimi gecə namazından da qalxırlar. Yəni, gecə namazından da onların payları var. Lakin problem nədir? Və ləkinnəhum idə xaləu bi məhərimilləhin təhəkuha. Lakin onlar haramlarla tək başına qaldığı zaman onu edərlər. Yəni, insanlar arasında mümin insan, salih bəndə, yaxşı insan, amma təkliyə çəkilən kimi qapılar arxasında o günahlara asanlıqla düşür, asanlıqla edir. Yəni, o deməkdir ki, artıq o insanın qəlbində yəni, Allaha təzim yoxdur. Hər dəfə təkliyə çəkildiyi zaman o harama baxması, haramları etməsi, yəni Allah qorusun, yəni görün nə qədər savabların itməsinə yəni səbəb olur. İnsan o savabları toplayırsa onları qorumağa çalışmalıdır. Həqiqətən bu hədislər insanı vahiməyə salan, qorxudan hədislərdən biri sayılır. Yəni bu qədər əməllər sonra insanın təkliyə çəkildiyi zaman, xüsusən də bu dövrdəki olan bu cihazlar, yəni buna açıq-aşkar səbəbdir. Bu qədər günahları əldə etməyə və həmçinin bu qədər savabların insanın yoxa çıxartmasına səbəbdir. Allah qorusun. Və yeddinci isə nədir?